Alik Gaming kanalından hər kəs salamlar dostlar, mən Alik və bugün yeni bir Hitman Sniper Challenge bölümü ilə qarşınızdayım dostlar. Bu bölümdə dostlar həm oyun oynayacağım, həm də sizə necə deyim, bunları keçməyi öyrədəcəm dostlar, yəni buradakı missiyaları. Gördüyünüz kimi məndə hamısı keçilib dostlar. Əlbəttə ki Hitman Sniper Challenge-da bunların yerləri var və mən də bu bölüm sizlərə necə deyim, bu yerlərdəki gizlilikləri göstərəcəm dostlar. Deməli belə dostlar, İndi oyunumuza keçid aldı. İlk öncə burada bir iki adam var, bunları vuracağım. Məsəl üçün biri budur. Aha, bunun başından vurduq. Yox, bunları hələ vurmayacağım. Sonra bir burada var dostlar. Bunu da başını qopardım yerindən. Bir dəqiqə. Əla. Bunu da başını qopardım yerindən. Sonra bunu da başını qopardım yerindən. Əla. Deməli belə dostlar. İlk öncə necə deyim, şeyə keçək. O necə deyim, burada yox, burada göstərmir. Missiyaları tamamlamaq üçün birinci sizə bunları göstərim. Baxın, görürsünüz burada bir dənə bu heykəldən var. Bu heykəldən biri burada olmalıdır, bu çarpayın üstündə, yəni stol. Biri bu adamın arxasında olmalıdır, biri də bu balkonda olmalıdır. Nəyə görə yoxdur? Çünki biz bunu vurmamışıq hələ. Amma onu vurmamışdan əvvəl mən buradakı gələn adamı öldürüm. Ay bre, hiss elədim. Nəysə, bu da artıq məhv oldu və oradan biri gəlir. Əla. Deməli belə dostlar, aha, burada biz, ha, qoy bu da bura geçsin. Bunu da vuracağım. Əla. Allah gördü, qoduq. Aha, deməli belə. Birinci bunu vurdum. Baxın, bayaq göstərmişdim mən sizə. Gördünüz? İndi gəldi, bunun üstündə bu var. Amma bayaq yox idi. Bunun arxasında var. Amma bayaq yox idi. Dəqiqə. Nəcə baş verir burada? Ay bilət. Adamımız qaçmağa çalışır. Deyəsən, hiss elədi. Necə deyim, onu şey elədiyimizi. Partlayacaq. Ay bir yox. Partlamadı. Bunu vura bilərim, mən. Burası istəyirəm, bir şey eləyim. Fırladım söhbəti. Ay, lənətə gəlmiş qoduq. Samolyot çatana yaxın vuracam. Ooo, əla dedim. Bu da belə getdi. Bu belə getdi. Bu belə getdi. Sonra biri burada var. Bu belə getdi. Biri cırdı aradan. Biri aradan cırdı olsa. Əla. Bu da belə getdi. Sonra kim var? Aha, bu. Oh my god dedim. Deməli belə dostlar, gördüyünüz kimi hamısı bunların qırıldı. Mən sizə missiyanı yerlərini göstərəcəkdim. Eybi yox. Görmə qədər xal yoldum mən. Nəyisə, boş verirəm. Amma deyim, mənim öz ümumi xalım 756 mindir və dostlarım arasında birinci yerdəyəm bu xal üzrə. İndi missiyaları göstərim sizə. Yenə Play Sniper Challenge. Deməli belə dostlar, bildiyiniz kimi əgər Hitman Sniper Challenge oynayanlar bilər, videolarına zat baxanlar, buradan qız çıxırdı. Yəni burada lüt qız oynayırdı.
Bu qızı necə çıxardırlar? Bu qızı çıxartmaq üçün 3 dənə yerə atəş atmalıyıq biz. Onlardan biri, baxın, bu stoldakı həkim papağıdır, deyəsən, elə həkim papağıdır, amma dəqiq nə olduğunu bilmirəm. İkincisi, bilmirəm, diqqətlə fikir versəz, bunun başında, ayının başında bir papaq kimi nəyisə var. Aha, bu da üçdür və üçüncüsü isə burada bir ayaqqabı var. Bunu da dağıtdım və burada kimsə çıxmalıdır. Gördüyünüz kimi bir pozğun qarı çıxdı ora. Baxın bu pozğuna. Cəmaatın anası bayısı var burada. Bu da bunun başında oynayır. Bunu güllələyəcəm. Tələsməsin, mən bunu güllələyəcəm. Deməli belə dostlar. Bunu gördünüz siz. Yəni bunu çıxartmağı gördünüz. İndi burada quşlar var. Bu quşları necə tutmalıyıq biz? 5 dənə quş olur. Səhv etmirəmsə. Birini vurduq hal-hazırda. Sonra ikincisi hardadır, dəqiq yadımda deyil. Ha, bir burada da var quş. İkincisi burada getdi. Məndə indi çıxmır burada yazdılar. Çünki mən bu missiyanı necə deyim artıq keçmişəm. Üçüncüsü, baxın dostlar, quşun üçüncüsü buradadır. Dördüncüsü buradadır. Baxın, 5-incisi burada olacaq. 5 buradadır və burdan quşlar əla. De, bu quşlar çıxdı. İndi burdan bir quş çıxacaq və biz bu quşu vurmalıyıq. Əgər bu quşu vura bilməsək, bizim quş vurma, necə deyim, tamamlanmayacaq. Ay, lənətə gəlmiş. Quş vurma missiyamız tamamlanmayacaq. Ay, belə vuranmadı. Vurmalıyam mən bunu. Ağzı və soxum vuranmadım. Yəni siz onu vursaz, quş missiyasına keçmiş olursunuz. Bu pozsun hələ də burada oynayır. Bir də dostlar sizə başqa bir yerlər göstərim. Bilmirəm, fikir vermirsiniz yoxsa. Yox. Burada bir boksçu var. Baxın. Boksçu yuxarıda məşq edir qul torbası ilə. Baxın. Və mən onun qum torbasını açdım. Bu boksçu kimdir? Hitman Absolution-da bir missiya var. Yekə pər adamla döyüşürük. Oradakı boksçudur. Sadəcə bunun paltarını geyinirdik biz. Deməli, bunu gördünüz. Sonra bu binanın başında da biri var. Yəqin, bilmirəm bu kimdir belə. Üzü də görsən bir. İkincisi də buradadır. Bir də dostlar, Mr. X var. Bu, mən bilmirəm hələ də nədir belə. Baxın, bu şişəni görsünüz, qırmaq olmur. Səbəbini deyəcəm sizə. Baxın, bu şişəni qırmaq oldu. Çünki burada bir adam çıxır. Keçəl adamdır. Ajansdır deyəsən. Yəni, ajandır. Fikrimcə. Deməli, buna belə öldürək. O Mr. X çıxmalıyıq, orada mən sizə onu göstərməliyəm. Sonra burada kim var? Aha, bu var. Deməli, biri orada, biri orada. Birinci bunu vurum. Əla. Sonra burada ikisini vuracam mən. Əgər ikisi də çıxsa bura. Ay, bləd, başını çıxarmırək. Nəysə, bu çıxsın, bura tez. Yox, çıxmaq istəmir. Çıxdı axır ki, amma vuranmadım. Ala bu şey cırdıya aradan, nəyəcə lənətə gələsən. Amma mən şey eləyəcəm. O aradan cırmamış, hamısını məhv eləyəcəm. Deməli, bu gərinə kimisə bir dənə göstərəcəm. Mr. X var burada. Onu göstərəcəm.
Deməli 4 adam qaldı. Əla, bu belə getdi. Deməli bu belə. Bu belə. Bu belə. Düdüyün biri hanı? A-o. Bunun biri hanı? Adamın biri görünmür. Hə, buradadır. Amma bunu da qoymayacam. Əla. İndi dostlar burada. Ay bilə, düdüy. Hala yoxdur ye bu. Və buradan çıxmalı idi keçəli bir başdı. Adam amma çıxmayıb dostlar. Görün bu dəfə nə qədər yıldım. Aha, baxın dostlar. Challenge. Görürsünüz ki, məndə hamısı keçilib. Bu bayaq sizə dediyim quş müsyası, bir də bu heykəllər. Baxın, quş budur. Yox, heykəl budur daha doğrusu. Bir də quş hardadır? Quş da budur. Fly by prevented. Yəni budur dostlar. Yox, restart eləməyim, mən çaşdım. Yavaş-yavaş dostlar, bölümü yekunlaşdırım. İnanıram ki, kömək oldu. Hitman Sniper Challenge oynayanlar bu videoda eyliklərimi eləyərlər. Burada 11 milyon pulum var. Axırıncı kəsdiyimdə Mr. X-dir. Mr. X-dir dostlar. Mr. X kimdir? Baxın dostlar, Mr. X budur. Gördüyünüz kimi dostlar, bu Mr. X-dir. Sadəcə olaraq, necə deyim, Mr. X görünmür. Yəni ki, belə görüm, necə görünür, heç özüm də bilmirəm. Sadəcə olaraq, özüm onu necə keçmişdim. Bütün adamları öldürmüşdüm axırda. Onu öldürmək lazımdır. Sadəcə onu gördüyünüzdə Mistyan avtomatik keçilir dostlar. Və necə deyim, siz də adamları öldürəndən sonra o həmin mən göstərdiyim yerə baxsanız Mr. X-i görəsiniz dostlar. Deməli belə Hitman Sniper Challenge-ın bir bölümün daha sonuna gəldik. İzlədiyiniz üçün hamınıza təşəkkür edirəm. Bəyənməyi və kanala abunə olmağı unutmayın. Sağ olun dostlar, salamat qalın. Gəlin bölümlərdə görüşmək üzrə.